davam edirik. Misal, xüsusilə Lider Televiziyası gənclərə olan sevgisini öz yarışları ilə keçirdiyi müsabiqələrdə hər zaman bildirir və 2014-cü ildə də bax, bizim televiziyamızda belə yarışlar, belə müsabiqələr əskik olmadı və o yarışlarda milli səs yadındadır mı? Bəli. Çox gözəl iştirakçılar var idi və o iştirakçılar arasında sayılıb seçilənlər, tamaşaçılar tərəfindən daha çox rəğbət qazananlardan biri də Ruslan Ağayev idi. Gəl onu təqdim edək. Ruslan, buyursun, buyursun gəlsin. Təbrik edirik onun da yeni ilini. Gözəl nəğmələrlə bizi sevindirəcək. Çox sağ olun mənə dəvət etdiyiniz üçün. Bayramınız mübarək. Təşəkkür edirik. Buyurun, zəhmət olmasın. Buyur. Azərbaycanda istedadlı gənclərə uğurlar diləyirik bu il boyunca.